Salam, hörmətli izləyicilər. Koroğluda, Baku City-nin binalarında ümumi sahəsi 146 kvadrat metr olan 3 otaqlı təmirsiz mənzil satılır. Bura kompleksin həyətidir. Geniş qapalı həyəti var. Uşaqlar və böyüklər üçün həyətdə bütün şərait yaradılıb. Keçək mənzilin daxili ilə sizi tanış eləyim. Mənzilin daxilindəyik. Mənzilə daxil olanda belə geniş xol hissəsi, sağda sanitar qovşaq, əsas sanitar qovşaq sayılır. Təxmini 12-13 kvadrat sahəsi olar. Ümumilikdə 2 sanitar qovşağı var. Bu sanitar qovşaq da bu hissədə yerləşir və qarşıdakı əsas yataq otağına aiddir. Bura koridor hissədir. Otaqlar paylanır. Bura qonaq otağı. Qarşısında vitraj pəncərə, mənzərə çox gözəl görsənir. Böyük Şor gölünə. Bura mətbəx hissədir. Şaxta. Bu mətbəx hissə ilə qonaq otağı yan-yana olduğu üçün mətbəx hissəni qonaq otağı studiya eləyib, mətbəx hissəni də yataq otağı eləmək olar. İtkisiz proyektdir. Ümumilikdə 2 eyvanı var. Eyvanlar hamısı yataq otaqlarına düşür. Bura 3-cü yataq otağı. Polskvaznoy mənzildir. Bura əsas yataq otağıdır. Qarşısında eyvanı var. Eyvandan həyətə baxış, gün çıxan tərəfə baxır yataq otağı. Mənzilin ümumi sahəsi 146 kvadrat, mərtəbə 16 mərtəbəli binanın 14-cü mərtəbəsi. Sənəd müqavilədir, qaz, işıq, su daimidir. Binada çıxarış var. İstəsəniz çıxarışı özünüz ala bilərsiniz. Mənzilin qiyməti 365 min manat. Kimə maraqlı olsa bizimlə əlaqə saxlaya bilər. Təşəkkür edirik.